Bir neçə gün öncə Xəyalə Orucovanın bizə göndərdiyi sessiyasını paylaşmışdıq. O, sosial yardım ala bilməməsindən şikayətlənirdi. Xəyalə xanım deyir ki, DTX-nın gizli əməkdaşı olan və Nərimanov rayon işi qidarəsində çalışan Ramin Əliyev onun işıq xəttinə əlavə xətt çaladığı üçün həddindən artıq çox işıq pulu gəlir və əlavə yüklənmədən texniki avadanlıqları sıradan çıxır. İşıq pulunun yüksək gəlməsi səbəbindən Xəyalə xanım ehtiyacı olan sosial yardımı ala bilmir. Xəyalə Orucova deyir ki, Ramin Əliyev adlı şəxs onu mütəmadi olaraq xəstə oğlu ilə birgə narahat edir. Orucova Xəyalə, Nərimanov rayonu, Fətəli xan Xoyski, 85, mənzil 19 ünvanında xəstə oğlumla yaşayıram. Oğlum sağlamlıq imkanları məhduddur. Ramin Əliyev Nadir oğlu məni hədələyir. Səs yazıları var. Ramin Əliyev DTX-nin gizli əməkdaşıdır və Viktorsta kimi işləyir. Ramin Əliyev psixopatdır və etik qaydalara görə hamısını deyə bilməyəcəm. Və qaqam deyə müraciət etdiyi 18-ci polis bölməsində əməliyyatçı Qələndər şərəf və ləyaqətimə toxunacaq sözlər dedi. Səs yazıları var və bu haqda Daxili İşlər Nazirliyinin qaynar xəttinə məlumat verdim, ancaq heç bir nəticə olmadı. Çünki Daxili İşlər Nazirinin mavini Vilayət Eyvazovun qohumu 18-ci polis bölməsində təhqiqatçı işləyir və Sabir türk vətəndaşları ilə sıx əlaqəli insandır və ölkədə türk vətəndaşların əli ilə çox şey olunur. Və çox şeyi efir vasitəsilə deyə bilmirəm. Ramin Əliyev məni müxtəlif yollarla incidir. Ev telefon xəttimi və internet xəttimi kəsir və bu haqda dəfələrlə Rabitə Nazirliyinə məlumat vermişəm. Daha sonra gecə ibanıma daş atıb məni xəstə oğlumla qorxudur. Və daha sonra işıq xəttimə qoşulma etdi və həmən günü evimdə soyducu malışdı. Elektrik lampaları söndü və bu haqda Nərimanov işıq idarəsinə müraciət etdim. 2 nəfər nümayəndə gəldi, çox layiqəli münasibət göstərərək çıxıb getdilər və yenidən yazılı şəkildə Nərimanov işıq idarəsinə müraciət etdim. Rəsmi cavab belə verilmədi. Himayəmdə xəstə uşaq olduğu üçün Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə elektron qaydada sosial yardımla bağlı müraciət etdim, ancaq imtina gəldi və imtinanın səbəbi işıq pulunun yüksək olduğu göstərilir. Və necə ola bilər ki, 2018-ci ilin aprel, may və mart ayı yüksək işıq pulu 68 manat, digər aylar isə çox az məbləq və imtinanın səbəbi işıq pulunun yüksək olduğu göstərilir və məhz buna görə də sosial yardım da ala bilmədim. Çox çətinliklə də olsa işıq pulunu ödədim. Cənab Prezidentimiz, Ramin Əliyev bizim ailəni rahat buraxmır. Ailəmiz təhlükədədir və necə ola bilər ki, bugün Azad Azərbaycan Respublikasında mən xəstə oğlumla incidilirəm və dövlət orqanları buna laqeyd münasibət göstərir. Baş prokurorluğa məlumat vermişəm, İctimai Təhlükəsizlik Nazirliyinə və cənab prezidentimiz, sizə telegramlar göndərmişəm, telegramların cavabı. Ancaq bilirəm ki, telegramlar sizə gəlib çatmır. Ramin Əliyev daha sonra Abşeron rayonunun palajensinə baxan şəxsin adını çəkirdi və xalası uşaqları Ramin, Habil və Emin adlı şəxslərin də adını çəkirdi. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırdır.